Salam, mənə vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün sizlə çəkib təqdimimiz hər temimiz Xırqalan şəhərində, tam mərkəz hissələrdə yerləşən Sultan Şahlı Sarayın yaxınında. Gözəl bir yerdə yerləşir mənzilimiz, dəyərli izləyicilər, həyətimiz daha doğrusu. Həyətimiz kupçalıdır, şəxsi tikilidir, 7 daş, 8 daş, 2-3 nəyə ibarətdir. Gördüyünüz kimi həyətimizin hal-hazırda həyətində çəkilişə başlamışdır. Qaza su işığı daimidir, isti sistemi kombidir, dəyərli izləyicilərimiz. Tam mərkəzdə, bazara yaxın, 119 nömrəli marşrut dənizlər düz yanında yerləşir. Bura oldu, həyətimizin sanca qoşaqısı. Bir daha nəzər satım ki, şəxsi tikilidir, qoşaqlaşdır 4000 tərəfi. 7-8 daş kürsüdən ibarətdir. Çotağlı bir həyət evidir. Gördüyünüz kimi, qapıdan girən kimi bilə bir qonaq otaqsı var. Qonşularının arası məsafəsi var, dəyərli izləyicilər. Xeyli aralıdır. Dəmir barmaqlarla bağlıdır. Belə bir yol var, yəni koridor dəyərdir ki. Burada belə bir mətbəxtdir, dəyərli izləyicilər. İki yerində havalı yeri var mətbəxtdə. Gördüyünüz kimi, dəyərli izləyicilər. Ümumi sahəsi 64 kvadratdır. Kupçalı bir həyət evidir. Xırqalan şəhərinin tam mərkəzində, bütün yaşayabilirlərin əhatəsində, İri supermarketlərin məktəb uşaq bağçalarının əhatəsindədir. Heydər parkına 2-3 dəqiqəlik piyada məsafədir, dəyərli izləyicilər. Burada oldu yataq otaqısı. Çox gözəl bir möhtəşəm bir yerdə yerləşir. Gördüyünüz kimi, evlə qonşu evin arasında ara məsafəsi xeyli var. Dəyərli izləyicilər, start qiymət 53.500 manatdır. Real alıcıya evə baxışdan sonra endirim olacaq. Evdə qalacaq, kombi sistemi, mətbəx pəncərəli evdə qalacaq. Dəyərli izləyicilərimiz, çox gözəl bir, yəni deyim ki, bir düşmən bir variantdır. Tam mərkəzdə. Kanala abunə olub, bəyən işləsin, like etdiyiniz üçün, bəlkə dəstək olursun. Hər birinizə təşəkkür edirəm. Kanalı daim olun, izləyin ki, satışa çıxan mənzil və həyət evlərindən, obyektlərdən xəbərdar olasınız. Bugünlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.